Süleymanov İlkin Mahirovu 1983-cü il oktyabrın 26-sında Bədəroyun Kələntərli kəndində anadan olmuşdu. 2002-ci il yanvar ayında həqiqi hərbi xidmətə getmişdi. 2003-cü il avqustun 7-sində hərbi xidməti başa vurmuşdu. Hərbi xidmətdən qaydandan sonra Bakı şəhərində gizirlik kursu keçmişdi. Aprel döyüşlərində də iştirak etmiş, həmin döyüşdə yaralanmağına baxmayaraq yenidən hərbi xidmətə davam etmişdi. Şəhidimiz kiçik qızının doğum günü top mərmisi ilə yaralanıb 2020-ci il oktyabrın 9-unda şəhidlik zirvəsinə yüksəlmişdi. Və həmin gün yaşadığı Bərdəroyun Kələntərli kəndində dəfn olunmuşdu. Şəhidimiz kiçik yaşlarından hərbiyə maraq olub. Çox ailəcanlı, vətəninə, torpağına bağlı hərbiçi idi. Ölümündən sonra göstərdiyi gidliyə görə Ali Başkomandan Cənab İlham Əliyev tərəfindən Vətən oxunda, su qovuşanın azad olunmasına görə və hərbi xidmətlərə görə medallarla tərtib edilmişdi. Şəhidimiz ailəli idi və çövladı.